Yağmur, çox ürəyinə salma. Fikir eləməklə heç nə düzəlmir. Qoy Cövdət də gəlsin, oturaq məsləhətləşək görək nə edirik. Şamildir. Gir içeri, kapını ört. Dedim gir içeri, kapını ört. Bildim, başa düştüm. Ha, ne olsun. Cövdet geldi. Ne yaxşı. Şamil ne deyirdi? Deyir, evə müştəri çıxıb, sabah gələcəklər baxmağa. Şamil, bilirsən niyə bugün gəldi? Ləman buradan gedəndən müştəri axtarırlarmış. Tapıblar, ona görə bugün gəldi. Özü də minnət qoyur. Bir ay vaxt verirəm. Satdıq adam kimdirsə, ona da tapışırıb ki, alan kimi çıxar bunları. Hörmətli əmin oğlu. Orada rol oynuyor ya sənə. Gerek sən də gələrdin Ləmanla, güya heç nədən xəbəri yoxdur. Qələt eləyir hamısı. Ləman çatan kimi dedəsinin ucuna qoyub, yığışıb hamısı məşvərət eləyirmiş. Uzatma. Axşamınız xeyir. Salam. Nə olub, qanınız niyə qaradı? Şamil zəng eləmişdi. Evə müştəri çıxıb. Elə bil saqqız satır. Nə, müştəri çıxıb da. Hər kimsə Allah xeyrini versin. Mənim alanla işim yoxdur. Məni yandıran bunların hərəkətidir. Qızları acıq eləyib gedir, adını qoyurlar siz boşadınız. Habil orada yaxşı əmi oğlu rol oynayır. Buradan üstümüzə adam göndərib, bizi sıxma boğmaya salırlar. Sabah da deyəcəklər ki, bir dabağın üstə çıxın. Özü də qışın günündə. Yaxşı da nə olub, dünya dağılmadı ki. Qal deyəndə yaxşı idi, çıxın deyəndə pis. Bəlkə ehtiyacı var satır, nə bilirsən. O ki qaldı, boşamısız söhbətinə. Mən böyüklərində günah görmürəm. Yəqin Ləman gedib elə deyib də, ona Habil əmi neynəsin. Vallahi, indi gərək sözün düzün deyək də, haqqınla haqqın ayağına vermək olmaz axı. Habil əmi yaxşı adamdır. Hə, görürəm necə yaxşı adamdır. Frəngi, səndən bir xahiş edeyim də. Ay can, elə. Atanın çayı soyuyub, bunu təzələ zəhmət olmasa, birini də mənə gətir. Gəlin oturaq ailəri üçün məsləhətləşək, görək nə edə bilərik. Deyinməkdən bir şey çıxmaz.
Düz demir ama da. Ben git çay getir. Sen nahak pert olursan ey adam. Vallahi düz sözüm bu. Ne de Habil'im yaxşılıq eləyəndə hamımızın qohumudur. Araya narazılıq düşəndə təkcə səninləmi nə olur? Bu düzgün deyil axı. İndi Firəngiz deyinə bilər qadın xeylağıdır. Amma məncə sənə əhəmiyyət vermə, ürəyinə salma. O ki, qaldı evdən çıxmaq məsələsi. Nə çıxaq da, nədir şəhərdə ev yoxdur? Bir də ki, Fira, nə qış, nə yay, sən hansın zamanıda yaşayırsan? İndi köçmək, su içmək kimi asan bir şeydir. Şirkətlər var, zəng edirsən, çağırırsan, gəlirlər səndən, məndən 5 dəfə artıq ehtiyatla. Yığırlar, aparırlar. Sən də bəy bolası kimi, əlin cibində dur tamaşa elə. Soluna minnət. Sən hara getmişdin? Dedin, hər şey yaxşı olacaq, sizə şad xəbər verəcəm. Doğrudan nə məsələdə? Nə şad xəbərdə? Bilmirəm, həyata indi bunun yeridir, yeri deyil. Diyasın. Mən səni yaxşı başa düşürəm, atam. İşlərin tərs gətirməyi belədir ki, düyün düşdükcə yığılır üst-üstə, sonra qaytarıb çözmək də çətin olur. Uzatma da, de. Əziyyət çəkirəm, amma gərək deyim. Heç olmasa, çiynindən yükün biri azalsın. Sevilgilə getmişdim, o çağırmışdı. İndi niyəsini deyirəm. Atanın evdə o sözü deməyi, sonra onlarda əmsi oğlunu görməyi belə biraz tərs məhzə bağlandı. Mən atanı qınamıram, mən başa düşürəm onu. Ona görə Sevilə tapşırmışdım ki, getsin. Subaylıq kağızı alsın. O yazıq da gedib asan xidmətə sənədi alıb zəng eləmişdi ki, sənədi götürmüşəm, istəyirsən, gəl götür. İndi inandın, Temur. Mən deyirəm axı, mənim oğlum heç vaxt ailəli qadına... Sən Sevil deyəndə... Elə bildim ki, deyəcəksən ki, durun köçək olara. Nə danışırsınız hayata, mən sizi utandırmaram axı. Aman sənə qurban olsun, Cövdət. Ləvəngini bu münasibətlə sifariş vermisən? Heç ağlıma gəlmədi. Canın sağ olsun. Götürmədi? Yox, üzümə bağladı. Elə də olmalıdır da. Mən də olsam açmaram. Sən o qızın elə xətrinə dəymirsən ki, heç inanmıram sən bağışlasın. Qanını qaraltmaq istəmirəm, amma belə ola bilər.
Neyine? Açmasın. Deməli gəlib. Gəlibsə gedəcəm evlərinə. Sən görüşüb üzr istəyəcəksən, yoxsa nə isə aydınlaşdırmağa gedirsən? Həm o biri. Bax, yenə səhv eləyirsən. Axşam deyirsən, yadımdan çıxarda bilmirəm. Amma ürəyində yenə şübhə qalıb. Başa düşürəm, oğlum. Mən də sən yaşda olmuşam. O yaşda adamın keçirdiyi hissləri yaxşı bilirəm. Amma otur fikirləş. Əvvəlcə beyninə yığılan suallara özün cavab tap. Sonra görüş haqqında fikirləş. Gedərsən, üzrün günahından betər olar. Nəysə, mən durum çay çörək hazırlayım. Çınar birazdan oyanacaq. Ata hələ yatır? Yox, nə yatmaq? Teymur çoxdan gedib. Yenə ev axtarmağa getdi? Yox, bilmirəm hara getdiyini demədi. Amma dedi, evdə qalmaq istəmirəm. Şamil evə baxmağa adam gətirəcək axı. Dedi, evdə olmasam yaxşıdır. Hmm. Gəlirsən, süfrəni hazırlayayım. Tələsmə. Cövdət. Seva, biz nəzərə almamışıq. Fira dedi, indi ağlıma gəldi. Sən gərək bura gəlməyəsən. Niyə, fikrini dəyişdin? Yox, fikrimi dəyişməmişəm. Burada incə bir məqam var. Şamil Teymura deyib ki, mən evi sizə satmıram. İndi tutaq ki, sən gəlirsən Şamillə. İçəri girəndə Firəngiz ən azından sənə salam verməlidir, ya yox? Tutalım ki. Vəssalam da. Şamil görsə ki, siz tanışsınız, evi sənə satmayacaq. Yaxşı ki, ağlıma gəldi, yoxsa pis vəziyyətdə qalacaqdıq. Bəs indi neyəyək? Sən Şamilə dedin ki, işdən sonra vaxtım var da. Hə? Olab biz. Deməli, Teymurun da evdə olma ehtimalı var. Onda necə eləyim? Zəng eləsə nə deyim? İxtisara salım? Ən azından denən bugün vaxtım yoxdur. Gələrəm, orada birlikdə qərara gələrik. Görüm kimi tapıram. İrəli onu salaq, gəlib evə o baxsın. Hmm, yaxşı, yaxşı fikirləşmişsən. Hər halda altıyacan buradayım, istəsən gəl. Oldu, hələlik. Hələlik. Buyur. Salam, Sevil xanım.
Salam. Şergiye. Aa, Şergiye. Hoş gelmişsin. Bacını tanımadın ha. Ama incimirəm. Başa düşürəm də, həkim adamsan. Gündə neçə nəfər gedir, gəlir. Onlar əyləşim. Əlbəttə əyləş. Necəsiz, neynirsiz? Şükür, normal. Cövdət necədir, haralardadır? Cövdət yaxşıdır, hər şey qaydasındadır. Amma deyəsən, Ləman onu yaman sıxışdırır, ha. Dünəndən zəng eləyirəm, mənim telefonumu açmır. Ləman yoxdur Şərqiyə. Ayrıldılar. Valla, mənlik bir şey yoxdur. Bilirsən, Şərqiyə, onları ilk gündən bir-birinə zorla bağlamışdılar. Bilirəm, ay qız, hamısını bilirəm. Bax belə. Ayrıldı, çıxdı, getdi atasının yanına. Və? Ailə qurmağa hazırlaşırıq. Bunu bayıqdan dinən eynim açılsın da, sən xoş xəbər olasın, qoşa qarıyasız. Çox sağ ol, çox sağ ol Şərqiyə. Xeyr olu, cövdətini axtarsan. Cövdət mənə vacib lazımdır. Mənə görə yox ha, onun özünə görə lazımdır. Evlərini tanıyırsan axı. Anasıyla üz-üzə gəlmək istəmirəm. O vaxt Ləmana görə Firəngiz xanımla sözümüz düz gəlmədi. Ona görə evlərinə getmək istəmirəm. Nə oldu? Başa düşdüm. Cövdətə nə deyim? Deyərsən, Şərqiyə səni vacib görmək istəyir. Soruşsa ki, niyə? Dinən Gülşən xalasından salam gətirmişəm. Gülşən? Bəli, özü bilir. Yaxşı, bəlkə elə indi zəng edim? Yox, zəng eləsən də qala bilmirəm. Aşağıda məni gözləyirlər. Yaxşı. Cövdətlə danışmışam. Gəlməlidim. Gələndə deyəcəm. Hə, bacı, gələndə deyərsən, hələ ki, Bakıdayam. Yaxşı. Nə oldu, görə bildin? Yox, burada yoxdur. Dedilər, gün ortadan sonra gələcək. Mən də dayı növbə götürdüm. Hə.